Azərbaycanda yaşı 18-dən aşağı olanların peyvəndlənməsi könüllüdür və yalnız valideynlərin razılığı əsasında aparılır. Onlara qarşı heç bir məhdudiyyət nəzərdə tutulmayıb. Lakin əhali arasında peyvəndlənmənin məcbur olması ilə bağlı bir sıra fikirlərə aydınlıq gətirmək istəyirəm. Yoluxucu xəstəliklərin immunoprofilaktikası haqqında qanunda göstərilir ki, əhalinin müəyyən xəstəliklərə qarşı peyvəndlənməsi könüllü aparılır. Lakin müəyyən yoluxucu infeksiyalar baş verdikdə məcburi peyvəndlənmə aparıla bilər. Publika.az xəbər verir ki, bunu Səhiyyə Nazirinin müavini Viktor Qasimov Milli Məclisin Səhiyyə Komitəsində keçirilən koronavirus infeksiyası ilə bağlı ölkədəki mövcud vəziyyət, vaksinasiya və görülən digər tədbirlər barədə dinləmələr zamanı deyib. Viktor Qasimov bildirib ki, yoluxucu xəstəliklərin immunoprofilaktikası haqqında qanunda həmin yoluxucu xəstəliklərin və məcburi peyvəndlənəcək əhali qruplarının siyasi yer alıb. Epidemioloji vəziyyət davam edəcəyi təqdirdə bu məsələyə də baxmaq mümkündür. Nazir müavini qeyd edib ki, Azərbaycanda uşaqların dispanserizasiyası qanunvericiliklə tənzimlənsə də yaşlı əhalinin dispanserizasiyası aparılmır. Bildirilib ki, yaşlıların dispanserizasiyası məsələsinə baxılacaq.